Bakıda Azərbaycan gənclərinin 8-ci forumu keçirilib. Tədbirdə Prezident İlham Əliyevin forum iştirakçılarına təbrik məktubu oxunub. Yekunda isə qətnamə və 8-ci forumun iştirakçılarının adından dövlət başçısına müraciət qəbul edilib. Bu gəncləri Azərbaycan gənclərinin 8-ci forumu birləşdirir. Onların arasında gənclər təşkilatlarının rəhbərləri, ölkəmizin müxtəlif zonalarından seçilmiş gənclər, idmançılar, gənc hərbçilər var. Bugün Azərbaycanda gənclər siyasəti dövlət siyasətinin ayrılmaz tərkib hissəsidir. Forum isə öz növbəsində Azərbaycanın müasir ictimai siyasi tarixində layiqli yer tutaraq, dövlətin gənc nəslinin hər tərəfli inkişafına yönəlmiş strategiyasına mühüm təkan verir. Mən özüm də bir gənc olaraq Azərbaycanın müstəqil Azərbaycan gənclər siyasətinin tərkib hissəsi olmaqdan qürur duyuram və bacardığımız qədər həm yerli, həm də beynəlxalq tədbirlərdə ölkəmizi təmsil etməyə çalışırıq. Bu bizim üçün böyük bir şərəfdir və düşünürəm ki, həqiqətən də Azərbaycan gəncliyi ölkəmizin atdığı hər bir addımda uğurla təmsil etməyə qadir və bunu öz əməlləri sübut edən bir gəncliyidir. Gənclər siyasətinin modeli həm də BMT tərəfindən qəbul olunub və nümunə kimi müxtəlif ölkələrdə istifadə olunur. Forumun məqsədi müasir Azərbaycan gənclərinin inkişaf yoluna, görülən tədbirlərə nəzər salmaq və gələcək planları bölüşməkdir. Gənc fəallar isə Azərbaycanın müstəqilliyini böyük dəyər kimi dərk edir, onu müdafiə etməyə və möhkəmləndirməyə hər an hazırdır. Tələbələrlə daha çox fikir mübadilələri aparırıq, bir çox yeni layihələrə imza atırıq. Bu layihələr həm gənclərin daha çox irəli getməsində, dünya sferasında tanınmasında çox böyük rolları olur. Yəni, ümumiyyətlə, təşkilatda iştirak eləmək, yəni burada könüllü kimi çalışmaq həm bizim insanlarla əlaqələrimizi gücləndirir, həm də özümüz üçün, bizim daha da irəli getməyimiz üçün, daha da özümüzü inkişaf etdirməyimiz üçün bizə çox uğurlu bir qapı açır. Xatırladaq ki, Müstəqil Azərbaycan gənclərinin ilk forumu ümumili lider Heydər Əliyevin təşəbbüsü ilə 1996-cı il fevralın 2-sində keçirilib. 1997-ci ildən isə bu tarix Azərbaycan gəncləri günü kimi qeyd olunur. Xəyali Əziz, İlqar Abdullayev, ITV Xəbər.